Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün Xural TV canlı yayındadır. Saat 17:00 etibarilə canlı yayınımızda AK Partiyanın başkanı Tural Abbaslıdır. Tural bəylə gündəmi müzakirə edəcəyik. Eyni zamanda cəmiyyətimiz və siyasətimiz, siyasətçilərimiz müharibəyə hazırdır mı? Sualı ətrafında fikir gəlişmələr eləyəcək, amma gündəm də yenə qızışır. İndi müharibə mövzusu biraz arxa plana çəkildi. Yenə Ramiz Mehdiyevdən bir atəş gəldi Milli Elmlər Akademiyasının saytından. Eyni zamanda təbii ki, müharibə məsələsi də gündəmimizdədir. Tural bəy, xoş gəlirsiniz. Xoş gördük, Əvəz bəy, dəvət üçün təşəkkür edirəm. Tural bəy, bugün Azərbaycan siyasətinin gənc nümayəndələr nəslinin ən parlaq nümayəndələrindən idi. Mən də həmişə olduq kimi, həm Tural bəyə, həm Tural bəyin silahdaşlarına taliyə gətirib ki, elmə bu gənc komandayla biz işli dışlıyıq. Pırıl-pırıl gənclərdir, pırıl-pırıl cavan uşaqlardır. Bircə bu müsavatdan gələn bir gələnək var, bunların hamısı 30-35-40 yaşı keçib evlənməyiblər hələ. Biz də çalışırıq, həm mən bugün deyişdim ki, toyxanalara artıq icazə verirlər. Bu toylara icazə verirsələr, əvvəlcə əziz tamaşaçılar Tural Abbasının toyunu eləyərik, ondan sonra da gənclərin. Amma Azərbaycan üçün çox xeyirli, çox savadlı, çox ağıllı, çox mədəni, tərbiyəli, gerçəkdən. Uşaqlar var, mən həmişə bunu demək istəyirəm əslində, amma elə indi yeri gəldi, indi bir də deyim. Sağ olun. Onların hamısının başqanı kimi sizə də böyük olmaqınız var. Özünüz necəsizsə, ətrafınızdakı uşaqlar da elə. Utandırırsınız da. Estağfurullah. Teşəkkür edirəm. Deməli, bayaq Tural bəy, biraz bundan əvvəl bir vətəndaşla Mikail Rızazadə ilə söhbət elədik. Onun təəssüratı içində həm də onunla bağlı da bəzi yazılar gəlib, onları oxuyum, sonra Tural bəylə həm onu təhlil edəyərik, həm də mövzumuza keçərik. Deməli, Bayram Əli yazır İmişlidən ki, salam Əvəz bəy, sizin verilişə biraz gec baxdım, indi əlillik pensiyası 5000 manatdır. Deməli, pulunu ver, pensiyanı al, minimum pensiyada 233 manat idi. Sahil Babayev 2020-dən kəsib 200 manat edib, bu da bunların islahatı. Deməli, 33 manat da buradan kəsib. İnflyasiya falan o ayrı məsələ. Deməli, yazırlar bizə ki, dəhşətdir, masallı rayon xəstəxanasında COVID-19 testi aparmaq istəsən, edə bilmirlər. Bəs təbibə necə rəqəm verirlər, maraqlıdır. Bax, masallı rayon xəstəxanasında COVID-19 testi aparmaq belə çox mümkün deyil, əziz tamaşaçılar, amma təbib rəqəm verir. Bunu haradan verirlər, o maraqlıdır. Hə, deməli, burada bir başqa Səməndiyyat kişi yazır Lənkərandan. O bizim həmişə tamaşaçımızdır, bizə həmişə baxır və Səməndiyyat kişini də salamlayırıq buradan. Yazır Kəvəz bəy, atasız, anasız uşaqlara qeyyum pulu verirdilər. 3 aylı kəsiblər. Deyirlər ki, Bakı tapşırıq verib Səməndiyar, Lənkəran, Şarqlasev kəndindən yazıb. Deməli, ata-anaya verdikləri pulu da kəsiblər. O qəyyumlar bilirsiniz də, yəni valideyindən məhrum olar, kimlərsə onlara baxır. Yəni, yetim desə, valideynsiz evlatlara baxdıqlarına görə yardım. Yəni, bunu belə kəssən sizə pul kimə verəcəksən? Bu bir söz var, yetim haqqı. Yetim haqqı. Bu yetimə vermirsənsə, sən bu pulu kimə verəcəksən? Ayrıca, deməli, Müqar yazıb, bizim o da daimi tamaşaçımızdır, Mingəçevirdən deyil, Əvəz bəy, 3 saatdır internet yoxdur. Ay qardaş, bu nə sirdir, bu nə sirdir xudadır. Erməni başımıza or yağdırır, internet yoxdur. Buyur bəy. Əslində elə girişimiz buradan oldu, amma bax, nə baş verir? Hər yerdə problem, Tural bəy, hər yerdə. Siz, bu, yəni, mən həmişə çıxışlarımda bu ifadəni işlədirəm, deyir, o dəvəyə deyirlər ki, belin niyə əridir, deyir, haram düşdük.
Bak, Azərbaycan eynən o dəvəyə oxşuyur. Yəni, harasına baxırsan əyridir, harasına baxırsan problem, harasına baxırsan ahnalə. Bu, Sosial Müdafiə Naziri ilə danışdı, Zəhalin Sosial Müdafiə Sahib Babayev. Bu, bəy, bilirsiniz, bizə də nə qədər şikayət daxil olur. İnsanlar baxır ki, biz çıxış edirik, deyirik, filan edirik və şikayətlərini mən əminəm ki, sizə 10 qat olur. Yəni, birbaşa işiniz budur. Şikayətin içində batırır. Və bu, mən başa düşmürəm. Bu, yeni kadr kimi Sahil Babayev gəldi. Biz də alqışladıq ki, axır ki, bu canımız bu komünist təfəkkürlərdən qutardı da, o belə partokratlardan qutardı. Artıq yeni insanlar maşallah qalstuklu, sərgəli, səhmanlı. Düz deyək, əslində bunların da ataları biraz eşələyəndə görürsən ki, ataları komünist olublar, komünist dönə. Yəni, bir nənə təsadüf adam yoxdur. Bir nəfər olsun təsadüf adam yoxdur. Deyəsən ki, bu öz hesabını, hətta Sahib Babayevin səbələm atası mı, babası mı bu hakimiyyətlə? Rafiq Babayevin oğludur. O da Rafiq Babayev də məşhur Overin rəisi. Ha, görürsünüz, bu belə təsadüfi adam deyil. Yəni bu da gəlib, baxın, sosial müdafiə bilirsiniz də, əhalinin ən həssas, yəni iqtisadi baxımdan ən zəif olan, ən aciz olan təbəqəsinə xitab edən nazirlikdir. Bu adam gələn gündən əlillikləri ləğv eləmək üzrə bir işi gücü insanlara axtarsın, əlilliyini ləğv eləsin, pul verməsin. Elə bilin ki, Əvəz bəy, bu Sahil Babayevin işi nədir? Büdcədə daha çox pul saxlayayım, yəni insanlara pul verməyim və 6 aydan bir İlham Əliyev və məruzə eləyəndə deyim ki, cənab prezident biz bu qədər filan elədik, pul ayırdıq, pul saxladıq. Qardaş, pula, bilirsiniz, insanları pula xidmət edəcək vəziyyətə gətiriblər. Əslində isə pul insanlara xidmət eləməlidir. Sən bəhanə axtarmalısan ki, mən necə eləyim insanıma yardım eləyim, necə eləyim insanıma pensiya verim, təqaüd verim, necə eləyim ki, insanımı məsəl üçün deyək də, əlillik dərəcəsini daha rahat verim, daha yaxşı yaşasın, yetimə necə pul verim, bəhanə eləyim və yaxud da qəyyumluq pulunu necə artırım filan əvəzinə bu nəinki sadə vətəndaşlarım, mən indi müradə, baxın, öz işçilərinin belə şey oturdublar, krediti oturdublar. Yazır ki, sən 5 ildir əlilliklə pensiya almışsan, bu pensiya sənə saxta verib 5 ilin pulunu gətir qayıtar. Öz işçilərinə, Yaxşı, onda mən sual deyirəm. O əlillik kağızını verən adamları niyə tutmadılar? Və mən gəlmişəm, dövlətin rəsmi kağızını almışam ki, mən əlilləm. Düz deyil. Mənim nəyimə lazım? Sən bunu qanunu vermişsən, qanunu. Məndə var kağız. Və salın, məsuliyyəti o möhürü ora vuran daşıyır. Mən yox. Bunlar o möhür kim əlilliyi alıb gedirlər, onun üstünə çökürlər, amma o əlilliyi ona satanın, o əlilliyi ondan belə deyə, bəlli bir miqdar qarşısında ona verənin gözünün üstünə qaşın var deyən yoxdur. Mən ümumiyyətlə, bu Sahil Babayevdir. Məncə, bu yeni nazirlərdən özünü doğrultmayan nazirlərdən biridir. Mən buradan hakimiyyətə də səslənərdim ki, elə uzaqlaşdırılmalı kadrlardan biri budur. Mən demirəm, köhnələr gətirsin. Yenə yenilərdən olsun, yeni komandadan olsun, amma bu olmasın. Çünki bundan həm əhali narazı, baxın, ordunun pensiyasını azaltmaq təklifini hansı düşüncə tərzindən vermək var? Onu da o eləyir, belə mi? Təbii də, bilirsiniz də, ehtiyata çıxmış, pensiya təqaüdə çıxmış zabitlərin pensiyasının o maaş artdıqca onlara da tətbiq olmasının qarşısını almaq haqqında təklif verib ki, sən hansı maaşının pensiyaya çıxdın, elə də qal. Qardaşım, sən müharibə aparsan, döyüş gedir, insanlar əmin olmalıdır, nəinki özlərinin təqaüdlərinə, onlara nəsə olacağı təqdirdə atasının, anasının, yoldaşının, evladının, qızının, oğlunun təminatından arxayın olmalı bir halda sən deyirsən ki, yox, bu 30 il, 40 il orduya xidmət eləmiş zabit gəlib çıxacaq, məsələn, 300 manatla pensiya ölənə qədər də 300 manat alacaq. Axırda da bu, bilirsiniz də, Sovet İmperiyası qurulanda bizim səhv eləməmsə, Mehmandarova küçə süpürtdürdü bu Sovet İmperiyası. İndi bunların işi nədir, bunların niyyəti nədir? Azərbaycan ordusuna ləyaqətinlə, şərəfinlə, canınla, qanınla xidmət etmiş polkovniklər, mayorlar, nə bilim, polkovnik leytenantlar, kimlər küçə süpürüb ailə saxlamalıdırlar, ya əl açmalıdırlar, dilənmərlər, nədir? Sahil Babayev kiməsə hesabat verəndə deyəcək ki, biz bir
milyar 200 milyon qənaət eləmişik. Hocam bunu niyə qənaət eləyirsiniz? Bu pula niyə qənaət eləyir ki? Bu bilməzsə deyimdə niyə qənaət eləyir Əvəz bəy? Qənaət eləyirlər ki, qənaət eləsinlər, oğurasını aparsınlar, qoysunlar İsveçrə bankına. 2-3 il sonra İsveçrə bankı desin, ya bu oğurluq pulu ümumiyyətlə vermirəm. Necə ki Rövnəkin oğlunun başına bir qapaz vurdular, əlindən saatını apardılar ya, Hafiz müəllim demiş, saatını apardı 2 milyonu. Bunların da banklar elə başlarına qapaz vurur. O oğurladıkları qan irinli pullar da oralarda batır. Milyardlarla pullar batır. Necə ki bu Hacıyev vardı, Beynəlxalq Bankın Cahangir Hacıyevin pulları indi batır, İngiltərədə, Fransada oğurladığı pullar. Eynən, bax eynən. Qardaş onda qoy xalq yesin dolansın da, xalqa şərait yaradı, xalqa xidmət edin, büdcə yox. İndi baxın, bir iki tür nazirə, bir köhnələr var. Oğurluyum, yiyim, oliqarx olum, ayət yiyim, 2 milyonluq saat taxım, Volkswagen alım, cəmaatın balasının üstünə 100 minlik maşınlar alım, cəmaatın balasının üstündən keçim. Yəni bu köhnə komandanın düşüncə təfəkkürüdür. İndiki komanda nədir? Bütün Azərbaycandan çalaq, tapaq, insanların cibindən oğurlayaq, dolduraq büdcəyə. Və büdcə nəyə xidmət edir? Yaxşı deyil, büdcəyə doldurduq. Biz məsələn vergi verirsiniz. Siz vergi verirsiniz, mən vergi verirəm. Vergi verir ki, bunu pensiya verəsən. Vergi verir ki, bunu uşaq pulu verəsən. Vergi verir ki, bunu əlliyə görə verəsən. Vergi verir ki, az o əskərə verəsən. Bəs bu nətər olursan bu əskərdən, yazıqdan, fağırdan, fuğurdan, təzdən uğrayıb doldursan büdcəyə. Bunlarda nəsə o naqilləri tərs birləşdiriblər. Yəni əslində deyirik bu baş yaxşı başdır. Amma qarpız işdir. Yəni bu məsələ deyil. Yəni xalqa xidmət haqqında düşünün. Bir qəşəng status yazmışdı bir vətəndaş. Dedi görəsən biz nə vaxtsa ayılıb eşidəcəyikmi ki, Azərbaycan iqtidarı hökuməti bir qərar qəbul edib və bu xalqa xeyir qərardır. Bax mümkün deyil. Ayılırıq, oyanırıq nə deyirlər? Ah, gömrükdəki limit azaldıldı, vətəndaşlar pul ödəyəcək. Ayılırıq, taksiyə minmək olmaz, qiymət artırır. Ah, metro bağlandı, ay olaydı, ay asan. Yəni, ancaq vətəndaşın işini qəlizə salmaq, indi də şey çıxardırlar. Dönərçilər gelib təlim keçməlidir, sertifikat almalıdırlar. Allah. Ki dönər bir şey. Ah, bu yetim, bu həyatın belə bir çıxması. Dibinə varıb ki, diplom əlində, iki diplomlu adam gelib dönər pişirir ki, ailəsində bir tikədir. İndi sən elə bu iki diplomlu adam apar, otur, elə, amma deyir ki, bilirsiniz... Bunun işinə zərər gəlməsin, ha? Biz qida təhlükəsizliyi filan beşməkən bunun hamısını dəstəkləyir. Amma siz də bilirsiniz, biz də bilirik ki, bu qərarlar nəyə xidmət edəcək? Bu qida təhlükəsizliyinə xidmət eləməyəcək. Bu dönərçilərdən, o dönər işlədib 5-10 mat qazananlardan əlavə yığım üçün bəhanə olacaq. Düzdür ya, indi necə girirlər, karantini bəhanə ediblər, reketlər kəsib, reket qrupları. Top girirlər obyektə, sən maskan burnundan biraz aşağıdır, 2000 manat. Sən niyə orada askırdın, 3000 manat. Qardaş, insanlar təsə-təsə özünə gəl, heç gəlməyiblər, açılmayıb. Yəni, baxın, elə bilin ki, dövlət, siz hiss edirsiniz ki, dövlət sizin, belə deyək də, bir babanızdır, bir sahibinizdir. Əraz bəyəm, məsələn, biz onu... Zaten hiss edəsək bu gərginliyi olmaq sonucudur. Biz bunu deyirik, qardaş, sən nə istəyirsən elə, nə qərar qəbul edirsən elə, nə qanunvericilik haqqı çıxarsan çıxar. Amma bunun nəticəsində vətəndaş hiss eləsin ki, onun bir qəyyumu var. Azərbaycan Respublikası adında bir qəyyumu var. Onun nazirlikləri var ki, o nazirliklər, o dövlət qoymayacaq bu adam batsın, qoymayacaq acından ölsün, qoymayacaq bu adam pulsuzluqdan, xəstəlikdən ölsün. Bunun müalicəsini eləyəcək, əməliyyatını eləyəcək, yedirdəcək, içirdəcək, qoymayacaq küçədə yatsın, parkda yatsın, qoymayacaq evladı çöllərdə qalsın. Yəni dövlət budur, sahib çıxmalıdır. Bu dövlət, bütün bu infrastruktur, nazirlik, büdcələr hamısı 10 milyon nəfərə xidmət edən bir orqan olmalıdır. Amma bunların hamısı birləşib 10 milyon adamın hərəsinin cibindən 10 manatı necə oğruyaq, kiməsə xidmət edək və yaxud da ki, kimlərəsə pul yığaq büdcəyə, sabah da Putin gəlsin, nə gəmi ilə aparsın, Trump gəlsin, təyyarə ilə aparsın, Macron gəlsin, rüşvət verək, nə ikra paylayaq. Qardaş, bu yetimlərə də baxın, bu xalqa da baxın. Çünki bu xalq qırılandan sonra burada dövlət olmayacaq. Xalqsız dövlət olmur. Yəni, hansı yerinə bax, təbib deyiz, təbib, göstər. Bizim dostumuz, bax, bunu mən hər dəfə deyirəm, qoyun araşdırılsın, bax, səslənirəm təbibə də buradan, icbari siğortadır, səhiyyəna, üçü birindədir də bula bilirsiniz, üçü də birləşib Azərbaycan səhiyyəsinin belini qırıblar. Əvvəl bir dənə Oqtay Şirəliyev idi, indi bir Ramin Bayramlı da bir karikatura obrazında çıxıb meydana, yəni bula birləşib
səhiyyəmizin belli insanların sağlamlığından belə deyək qumar oynayırlar. Bizim dostumuz gedir tərtər, baxın Qarabağ zonasında bir dənə kompüter tomografiyası aparatı yoxdur. Yəni o ağciyərlərin belə deyək tomografiya edən aparat bütün Qarabağ zonasında yoxdur. İnsanlar nə edir? Orda nəfəs aparatı. Yox, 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 yox. Tomografiya hələ rentgenini çəkəcək ağciyərin. İnsanlar bütün baxın cəbhə bölgəsidir. Qarabağ ən əsas yerimizdir. Tərtər filan. Buradan insanlar dururlar, gedirlər Gəncəyə. Kompüter tomografiyasında bizim bir dostumuzun başına gələn hadisə. Gedir orada tomografiya saldırır, qan analizi verir. Və bir saat keçmiş buna zəng edirlər ki, atanın vəziyyəti ağırdır, ölümcüldür. 2 saatdan bir günə bunu o süni tənəsə aparatına qoşmasaz kişi öləcək. Bu adam fikirləşir, bunu evlada deyirsən, yaşlı ataya deyirsən, bunlar nə vəziyyət keçirdilər? Gəlib təzdən ki, bunu zəng edir təbibə ki, bunu yerləşdirin. Təbib deyir, yox, biz gəlir özümüz yaxına götürək. Hansı həkimin biri deyir, 2 gün öləcək sistemə qoşulmasa. Zəng edir təbibdən gəlirlər də o təcil tibbi yardım. Bundan yaxına götürürlər. Burada bir neçə günə cavab? 4 günə cavab gəlir. 4 günə. Hansı həkimin biri deyir ki, bu 2 günə öləcək. Bu da 4 günə cavab gəlir. 4 gün sonra cavab gəlir. Bu 4 gün bu ailə daha əlindəki varını, yoxunu, da sistem, vitamin ki, bu kişi axırda cavab nə olsa yaxşıdır, Əvəz bəy. Negativ. Bu da koronavirus. Bu yetim, yazıq xalq neynəsin? Qalıb təlxəylərin əlində, qalıb savadsızların əlində və burada da baxın o həmin o tomografiya Gəncədə edilən xəstəxana bilirsiniz kimindir? Ramiz Mehdiyevin kürəkəni. İlham Əliyev. Bəli, yeni Gəncə klinikasının nədir? Ha bax bu orada da oturan bir gürcüdür. Bütün diaqnozlar rusca deyir. Hə. Və bizim tibb universitetimiz və 6000-7000 illik verən o tələbələrimiz böyük həkim olmalıydı. Bizim tomografiyamızı çəkməlidir. Bizə diaqnoz qoy. Haradadır ki, biz gedib gürcünü gətirib oturmuşuq orada? Diaqnostika mərkəzləri tikdik, xəstəxanalar tikdik. Hani bəy, cəmaat 100 km, 150 km gedir ki, bir tomografiya çək. İndi maşınlar gətirdilər, az qal onun içində var. Yəni qardaş, baxın, bunların hər yeri bir problemdir. Əvəz bəy, baxın, biz hələ heç əsas məsələlərə keçməmişik. Görürsüz, sosial müdafiə, təbib, qardaş, bunlar əncam çəkilməlidir. Elemental yazırlar burada ki, deməli, telefonun registrasiyası üçün nə qədər pul tələb edirlər? Sahil kimilər, xalqı, xırk. 150 manat, 150 manat. Baxın, Əvəz bəy, bir telefonun qeydiyyatı 50 manat, 150 manat arasıdır. 150 manat mən nəyə verməliyəm? Niyə verməliyəm? Mən Azərbaycanda telefon işlətdiyimə görə pul ödürəm. Qardaş, niyə bura mənim vətənim deyil? Mən qonağam, mən burada mühacirəm, mən xarici vətəndaşam. Nəyəm ki, mən öz vətənimdə telefon işlədəcəm deyə sənə 150 manat pul verməliyəm. Niyə? Nəyə görə? Yəni, bilirsiniz, hər şey dediyim o əvvələ gəlir də, Əvəz bəy. İnsanlardan talib oğurlamaq, toplamaq, yığmaq. Cərmə ilə bürcə formalaşdırmaq. Nə bilim? Nə deyirlər? Deyir ki, bu gömrükdəki də 300... Deyir ki, biz 70 milyon pul hesablamışıq ki, büdcəyə əlavə pul gələcək. Biz bu 1000 dollarlıq limiti 300 dollara salanda. Adama deyərlər, sən adamıysan, bəlkə cəmaat alış-veriş eləmədi. Sən mənim cibimi hesablı büdcə doldurursan. Dövlət yol polisi deyir ki, biz filan qədər büdcə cərmədən pul ödəyəcək. Haradan bilsən, bəlkə bütün sürücülər səliqəli sürdür. Yəni bu artıq o deməkdir ki, bunlara plan qoy. Plan kimi qoyurlar qarşılarına. Ki, get tap, ya cərmə eləmirsə şərlə, böhtan al. Ona görə də yazır ki, Hüseyin Quliyev yazır ki, Əvəz bəy, dövlət babamız deyil. Dövlət xalqımızın qənimidir. Görün nə qədər. Bu yanaşmayla da biz bugün, baxın, vətəndaş dövlətə qənim deyir, baba demir və biz bu münasibətlə, dövlət vətəndaşın bu gərgin münasibətinlə, Əvəz bəy, nə ortaya qoyuruq, nə edilirik ki, biz Qarabağda müharibə aparacaq. Qardaş, vətəndaş dövlətinə, dövlət vətəndaşına inanmadıqca sən necə müharibə aparacaqsan? Sən necə daxilində, hə, insanlarımız vətənpərvərdir, insanlarımız fədakardır, insanlarımız qeyrətlidir. Onlar Qarabağ məsələsində belə cılız məsələləri bəhanə eləməyəcəklər. Amma bu demək deyil ki, sən insanların xoş niyyətlərini istifadə edəsən, elə atan məni kör deyib gələn, gedən, vur deyib prinsipindən yanaşasan. Yox, müharibədir sən nəfəs alma, müharibədir yemə, müharibədir içmə. Olmaz, qardaş, bu da, bu, belə deyil, bu da yaşamalıdır, bu da inkişaf eləməli, bir də həyat görməli. Şey və mən onu deyim, dünənləri məsələ bir informasiya oxudum mən axşam İlham İsmail ilə verilmişdə. Deməli, məsələ, indi var, Paşa qrup şirkətləri bilmirəm. Kimindir bu Paşa, bəlkə Paşa evlərindir, bilmirəm, amma məsələ,
Tural bəy, bilmirəm siz eşitdinizmi? Hər şəhid ailəsinə əlavə 12 min ailəyə hesablarına pul köçürüblər. Bəli. Və elan ediblər ki, biz 12 min ailəyə əlavə pul köçürük. İndi mən də dünən əslində alıma gəldi. İndi məsələ bunu sizlə də müzakirə eləmək olar. Bu zənginlərə əslində indiki xalqın bu vəziyyətində elə bil ki, bir fürsət yaranıb sanki. Mən atdım rejissorumuza o şəkilləri verin. Məsələ, indi bu böyük kampaniyalar şəkilində atıblar postlar ki, əskərlərə ön cəhbiyə yardım yığılır. Bütün bunları bizim xalqımız eləyir. Bu, kasıblar eləyir. Dünən də mən haradasa bir iki yerdə eşitdim ki, nə bilim, niyə varlıların üstünə gedirsiniz, niyə kasıblar məsələsini qabartırsınız, niyə getməyək, qardaş, biz nə deyirik ki? Biz deyirik ki, həmin bu vətəndaşın pikapını yolda saxlayınca, savaş dövründə bu pikapların hamısı alına bilər və alına bilər. Və qardaş, sən bunun kompensasiyasını verməlisən. Sən bunun kompensasiyasını verməlisən. Və ya həmin o maşallah, toylarda Allah xoşbəxt eləsin. 20, 30, 50 Galinvagen çıxaranlar. Bir Galinvagenə 10 dənə pikap almaq olur. Bəli, bəli, onlarla pikap almaq olur. Birinə, birinin qiymətinə 10 dənə pikap almaq olur. 200-250 min odur. Pikaplar 25-30 min idi. 25-30, 10 dənə ondan düşür. Yəni, bu, məsələn, bu məsələlərə hansı? Məsələn, Elmir Axundovanoğlu'nun bir Galinvagenlə gedib 10 dənə pikap almaq. Hansı toyudur? Elə onu deyəsən, onu hamısı, bunların hansı, bunlar baxın. Dəstə ilə çıxmışlar. Bunlar hamısı, mən dünən görürüm, bəy, səhv eləmirəmsə, Suraxanı, 3 sali Suraxanının deputatının tərcümə biografiyası verilmişdi. Məlum oldu ki, bu Suraxanda əvvəl icra başçısının müavini olub və məlum oldu ki, oğlu yenə Qalinvagen sürücüsü olub. O da kimisə kasıbın birinin üstündən keçib, onu vurub öldürüb. Yəni, bunlarda elə bilin ki, bu belə deyək də, harınlamış məmurlarda və xalqdan talayan məmurlarda bir hobbi yaranıb. Ki, elə bir həvəsinin balası bir bahalı maşınla hansısa kasıbın, küsubun balasının üstündən keçməlidir. Elə bir öhdəlik kimi götürüblər. Və yaxud da indi bunlar prestij sayılar ki, mən 5 nəfər öldürmüşəm, oturanda danışıb, biz oturanda danışıq, Kürdaxanda mən filan kameradaydım, siz deyirsiniz, mən filan kameradaydım, mən filan zonda. Biz durub ziyalılar, belə deyək, siyasətçilər, jurnalistlər, tutaq həyatımızdan danışıq, o zindandan, bu zindandan, o türmədən, bu türmədən, məhkəmələrdən, üzə duranlardan danışırıq, hansı ki bizim işimiz deyil bu. Əslində biz bundan nə? Bunlar da yəqin oturanda deyir ki, qardaş, mən keçən zəvə şəhərin mərkəzi 5 adamın üstündən keçdim, 3 gün yatmadım. Biri deyir, mən 10 adamın üstündən. Ya başqa nə izah vermək? Əli Həsənovun nəvəsi tapdaladı insanların üstündən keçdi, bu deputatın balası tapdalayıb, o biri nazirin nəmin balası tapdalayıb. Yəni, bu nədir? Bu xalqa qarşı bu nə düşmənçilikdir, bu nə hayhəşirdir, bu nədir, bu nə görməmişdir? Yəni, bu xalqın hesabını almışsan da onu. Sən normal bir Avropa dövlətində qanunlarından getsən, ailənlə nura acından ölərsən. Çünki o qədər qabiliyyətsiz, bacarıqsız, mərifətsiz insanlarsız. Orada da uğurlamaq imkanı yoxdur, uğurlayasan. Bacarıq, qabiliyyət lazımdır. O bacarıq qabiliyyət də səndə yoxdur. Baxın, bizim kasıb insanlar burada acından deyil. Bu kasıbdır tənbəlliklə. Həmin tənbəl, həmin acından burada gün orta qalxan insanlarımız gedirlər Türkiyə 2-3 yıl sonra varı qayıdırlar. Gedirlər Rusiya 2-3 yıl sonra varı qayıdırlar. Gedirlər Ərəb ölkələr. Bən nətər olur? Qardaş, bu elə Azərbaycanda qabiliyyətsiz olur. Demək ki, bu, amma bizim varlılar nə edir? Bu oğrular, büdcədən oğrayanlar. Eşidirik ki, o apardı, 10 milyonu orada batırdı, 100 milyonu burada batırdı, orada çaxı zavodu açdı, burada batırdı. Yəni, bu qabiliyyət və qabiliyyətsizlik üzə çıxır. Yəni, xalqla artıq düşmənçilik səviyyəsinə çatan bu münasibətlər səviyyəni tapmalıdır. Həmin o Mikail bəylənin söhbət elində maraqlı bir fakt çıxdı ortaya ki, iyul ayının 190 manatı verilməyib, sentyabr ayının 190 manatı da verilməyib. Bu da 200 min adamda 124 milyondur Tural Bey. Görsün. Deməli, bu 600 min adam olanda artıq xarqısı 372 milyon manata çıxır. Deməli, 372 milyon manatda indi. Təxminən 1 milyard pul verilməlidir, amma verilməlidir. Burada bilirsiniz, mən bir şey deyim. Burada əvvəla o qədər ola bilsin ki, o karantin bölgələrinə düşən şəhərlərdə verirlər, yəni hamısına vermirlər. Amma burada əsas məsələ nədir?
Burada oğurlamaq nədə olur? Mənə belə gəlir. Belə gəlmir, faktdır. İnsanın adına pul köçürülür, 3 gün o pulu götürməsə geri qaytarılır, geri qaytarılır. Niyə qardaş? Şey. Baxın 190 manat biz sorğu vətəndaşlarımız da yaza bilər. Məsələn gedir ki, məlumat gəlir ki, 190 manat gəldi. Səndən filan günə qədər gəlsən ki, bu hesabda heç nə yoxdur. Sorursan qardaş, niyə yoxdur? Sən 3 günə götürməmisən, deməli sənin ehtiyacın yoxdur, geri qaytar. Və mən nə bilim geri qaytıb. Mən nə bilim sən ora yazmamısan ki, gəldi birinci gün çıxartdı, apardı, düzdür, bunu bir hesabına aparmış. Bundan nə qədər oğurlayıblar? Bunun baxın yoxlanışını kim aparıb? Bu 190 manatlar öz ünvanlarına çatdı mı? Ölü canlar nə qədər o 190 manatlar? Gör bizi nə günə qoyublar. Gör bizi doğrudan da nə günə qoyublar. Nəysə, çox maraqlı bir hadisələr gedir. Səfərbərliyə alınmış əskərlərin ailələrinə köməkliklər mütləq olmalıdır, çünki vəziyyət çox ağır. Həqiqətən də da. Həqiqətən də belə olmalı biz, deyil. Əvəz bəy, burada bir terminlərə biz diqqəti vətəndaşlarımız da diqqət eləməlidir, mən düşünürəm ki. Çünki bu səfərbərlik deyil, bu təlimdir. Səfərbərlik artıq müharibə şəraitində olur və yığılır. Bu təlimlərdir. Əslində bu hal bizə, bu o 30 il müddətində 3 ildən bir, 2 ildən bir dəfələrlə olmalıdır ki, zabitlərimiz, əskərlərimiz, ehtiyatda olanlar o bacarıqlarını itirməsinlər, yenidən formalaşsın filan eləsin. Amma bizdə aparılmıyor. Valla birində o yazılıb 3 ildən bir ki, məsələn, təlim keçirildi, 20 min adam cəlb olundu filan oldu, onda milyonlar yeyilib. Biz müharibə şəraitində yaşayan dövlət olaraq birinci dəfədir ki, bu miqyaslı təlimlər eləyirik. Yəni ki, o bilirsiniz də o hərbi biletinin arxasında yazılır ki, dönəm-dönəm hərbi təlimlərə çağırılacaqsınız. 2 ay, 3 ay orada hərbi təlimlərə keçib qaytarılacaq. Və burada da təbii ki, hərbi təlimi apardığın insanın iş yerini itirməməlidir. O iş işlədiyi iş yerində həmin dönəmin məvacibini almalıdır filan. Bunlar güman eləyirəm ki, indi hələlik bu nəqsinlə bağlı məlumatlar gəlməyib. Güman eləyirəm də gəlməz. Çünki biz istəmirik Qarabağ məsələsində, ordu məsələsində belə neqativ hallar, proseslər olsun. O heç olmamalıdır. Tamamilə razıyam, amma dövlət də bu məsələlərə çox diqqət eləməlidir. Bəzi adamlar var ki, mənə artıq bir qadın yazıb ki, mənim həyat yoldaşım bizim bir problemimiz var idi. Müraciət elədi, adamız bura apardılar. Evdə də qalmışıq, kirayəni verə bilmirik, kreditlər var, bəzi adamların kreditləri var, bəzi adamların evdə düşən uşağı var, iki uşağı var, bir uşağı var. Yəni, dövlət sahib çıxmalıdır. Bu məsələdə, bu boyda bir vətəndaş etiraz eləməlidir. Bəli, çox həssas. Çünki belə məsələdir ki, bəli, burada bilirsiniz, nə o tərəfi, nə bu tərəfi qınamaq olmaz. Məsələn, dövlət deyəcək ki, mən torpaq uğrunda səni aparıram ki, sən hazırlıqlı olasan ki, sabah vətənini müdafiə edəsən, ailəni müdafiə edəsən. Bu da anlaşılan bizim borcumuz və sevə-sevə şərəflə getməliyik də, qan da verməliyik, qan da tökməliyik. Amma eyni zamanda dövlət də düşünməlidir ki, apardığım insanların gözü arxada qalmasın deyə, rahat vətən uğrunda müharibəsini, mübarizəsini aparsın deyə onun ailəsini təmin eləməliyəm mən, onun problemlərini həll eləməliyəm. Çünki insanıq biz, yemədən, içmədən, bir damın altına girmədən yaşantımızı sürdürə bilmərik. O baxımdan güman eləyək ki, ən az bu məsələdə rüşvət, korrupsiya, bu neqativ hallar baş verməz. Mən şəxsən istəməzdim ki, bu məsələləri müzakirə eləyək, tənqid eləyək. El birliyi burada lazımdır. Təbii, təbii. Yəni, amma məsələ kreditlər mi götürülür? Vətəndaş zbora mı gedib, təlimə mi gedib, o kreditləri təlimdən gələnə qədər ertələmək olar. Bə. Kirayə məsələlərində, uşaqların təhsili məsələsində, indi biz hələ onu hələ danışmırıq ki, təhsildə nə qədər ağır vəziyyət var. Bəli, bəli. Deməli, kompüter təchizatı yoxdur. İnternet yoxdur. İnternet yoxdur. Bəli, bəli. Dövlət bunu təmin eləməlidir. Ha, dövlət bunu eləmirmi? Adamlar var ki, məsələ, bu adamlar eləməlidir, zənginlər eləməlidir, sahibkarlar eləməlidir. Azərbaycanda neçə tələbə var, neçə şagird var, bunun bir statistikası var. 100 min kompüter ehtiyacı var mı? 100 min kompüteri bunu təmin eləmək lazım. Şagirdlər bir kənara, müəllimlərin özünün heç təminatı yox. Mən işitdim, bu yazdılar mənə ki. İnternetə qoşulsunlar, kompüterdən olsun ki, bu otursun dərsini desin. İndi 30 şagirdə, 15 şagirdə bir müəllim düşün. Müəllimlərin var mı? Ki, müəllim, mən çıxıram. Şeydən, bağışlayayım, dərsdən çıxıram çünki megabaytım qutarsın. Necə ola bilir bu? İndi bu deyil, Baxsel, Azərsel, Narmobile. Buradan elə çağırıram.
Təhsil müqəddəs şeydir. Siz də təhsillə bağlı müraciət edənlərə pulsuz megabayt verin. İllərdir siz yemisiniz, düz deyil Əvəz bəy. İllərdir siz bu xalqın qazancından yemisiniz, dolanmışsınız, milyonların sahibi olmuşsunuz. İndi bu xalqa xidmət edin. Megabaytı təhsil üçün pulsuz edin. Bir kampaniya tapın. Məktəblər üçün xüsusi qeydiyyat nömrələri verin. Xüsusi nömrələr buraxın. Şagirdlər distant təhsil üçün istifadə olunacaq xüsusi paketlər hazırlayın, xidmət edin. Bu verin vətənə, millətə. Biz de deyelim ki, ağır gündə filan mobile şirkəti xalqın yanında oldu. Biz de gedək öz belə deyək də, abonetliyimizi sizə keçirdik. Biz ağır gündə sən mənim yanımda ol ki, gen gündə də mən sənin yanımda biz oldum. Biz bu müsbət nümunələri görmək üçün yaşayırıq. Vallahi, bax, mən buradan bəyan edirəm. Əminəm ki, siz də bəyan edirəm. Hansı operator bu ağır günlərdə distant təhsillə bağlı megabayt məsələsində güzəştlər eləyəcəksə, pulsuz megabaytlar, yəni internetə bağlantı təmin edəcəksə, mən şəxsən öz nömrəmi, mən və öz nömrəmi o operatora keçirdəcəm və çağırış deyəcəm ki, siz də keçirdəcəm. Filan kəs operator, filan operator. Niyə? Çünki ağır gündə bizim yanımızda oldu. Qoy onların da imtihanı olsun, qoy onlar da yarışsınlar. Yoxsa elə rahatca gəlib oturublar, monopoliyada 3 dənə mobil operator var, deyir, hara gedəcək? Biz də onları məcbur eləməliyik. Qardaş, biz sənin xoş günündə o 10 qəpik, 20 qəpik, nə bilim, ora çıxdı, bura çıxdı, hesabını da apara bilmədik. İndi heç olmasa sən də qaytar da bunu. Qaytar, qoy babalarımız təhsil alsın. Bəli, necədir müharibəyə hazırlıqla? Bu müzakirə son günlər çox gedir. Bu gündə deyəsən bəzi gəlişmələr var, Lavrovun bəyanatları. Bəli, bəli. Biz müharibəyə əslində 30 ildə hazır olmalıydıq. Biz indi ordunun vəziyyəti təbii ki, ordumuz, hətta mən belə deyim də, orduda hətta təhsilat olmasa da, silah-sırsat olmasa da, ordudakı zabitlərimizin, əskərlərimizin, gizirlərimizin qeyrəti yetər ki, biz bir yox, 10 Ermənistanı inşallah ki, dizə gətirərik. Biz yəni dünyanı fəth edən millətin, babaların nəvələri. Biz yəni tankın, topun, rusun, ingilisin gücünə imperiyalar qurmamışıq. Biz qeyrətimizin, namusumuzun, əzmimizin qeyrətinə, belə deyək, gücünə imperiyalar qurmuşuq. Ləyaqətimizin. O baxımdan ordumuz, xalqımız hər zaman müharibəyə hazırdır. Amma biz siyasilər, siyasi rəhbərlik, hökumət buna hazırdır mı? O məsələ diskussiya oluna bilər ki, biz hazırıq mı? Xalq, yəni siyasi mühit olaraq, məsələn, bugün əgər iqtidar öz müxalifətinlə bir araya gələ bilmirsə və yaxud da iqtidarın daxilində hələ bugün 5-ci kolon söhbətləri gedirsə, bugün Ramiz Mehdiyev, vice speaker Adil Əliyev Ramiz Mehdiyevə bir söz deyirsə, Ramiz Mehdiyev də ona cavab qaytarırsa və yaxud da orada əslində bir söz deyirsə. Əslində orada Ramiz Mehdiyevdən açıq. Dəqiq bilmirəm. Dünən axşam maraqlı bir şeydir ki o. Bir neçə günlük nisbi ateşkəsdən sonra bəli. Dünən elə bu savaş məsələsinin tam qızğın vaxtında dünən axşam Ramiz Mehdiyevin saytından Milli Elmi onun saytından. Facebook hesabı deyin ora. Artıq o Milli Elmi Akademiyasının rəsmi səhifəsi deyil. O Ramiz Mehdiyevin Facebook hesabıdır. Ya Instagram hesabı. Heç olmadıq şəkildə Adil Əliyevə qarşı böyük bir yazılıb. Və bugün də Adil Əliyev onun cavabını verir. Əslində bu həm də Ramiz Mehdiyev, Məhərrəm Əliyev savaşının bir təzahürüdür. Bilirsiniz bəy, bu elə yəni adamlar, bilirsiniz Əvəz bəy, müharibə məsələsində gözləmirlər də biz hər şeydə elə addardır ki, elə statuslardır ki, məsələn biz Ramiz Mehdiyevin indi burada eninə uzununa müzakirə eləmişik, amma Ramiz Mehdiyev belə deyək, hələ də dövlətin bir çox idarə etmə strukturlarına təsir imkanı olan insandır. Eyni zamanda da Milli Elmlər Akademiyasının prezidentidir. Yəni təsadüfi adam deyil ki, deyək ki, bunların dilləşməyinin müharibəyə, dövlətinə nədir? Və yaxud da ki, Adil Əliyev bir spiker. Yəni vəziyyət bu qədər gərgindir demək. Deyil, həm gərginlikdən əlavə. Bu məsələ, biz siyasətçilərlə söhbət edirik, vətəndaşlarla danışırıq, hamı deyir ki, müharibədən sonra. Qoy bir müharibə görək, nə olur? Amma bu adam, bu Mehdiyev heç bir şey gözləmir. Müharibə söhbətinin tam ortasında bir artış açdı Adil Əliyevə. Bəlkə məqsədi ilə budur və yaxud da tapşırıq oldu, funksiyası oldu. Onun işi oldu. Mən onu deyirəm. Ki nə vaxt görsən ki, toparlaşır, insanlar bir araya gəlir, bir həmrəylik mühiti var, bir barışıq avu havası, barışıq küləklərə əsir, o dəqiqə
Oppa meydanın ortasında nəsə bir orada fitnə fəsad yarat, o balaca boynunda yarat, çəkil qoy, qətiyyən birlik, həmrəylik, inkişaf olmasın. Başqa bu nə izahı var? İndi burada ikinci bir tərəfdə var ki, qardaş, belə fitnəkarı niyə hələ də azadlıqda saxlayırsınız? Yani tutun bunun qulağını, bir qoluna qandal salın, kürəkəmində bir qandal salın, yanaşı kameralarda qoyun. Necə ki bir zamanda bizdə Əvəz bəy bir-birimizə məcub, haqsız yer, qarmaşıqda danışır. Hayhu yer edir. Qoyub indi bunlar haqlı yerə getsinlər, otursunlar orada və biz də torpaqlarımızı alaq, Qarabağımızı geri qaytaraq, dövlət haqqında düşünək, inkişaf haqqında düşünək. Yoxsa bunların intriqalar, Ramiz belə dedi, nə bilim, Əli Həsənov oradan gəldi, kürəkən belə getdi. Bax, zamanlama maraqlıdır. Zamanlama maraqlıdır. Deməli, qoymayın bu saatca, görüm onu tapa bilirəm mi, əziz tamaşaçılar. Tamam, tamam artık canlı yayındayız. Qayıtdı. Əziz tamaşaçılar, bir reaksiya verin görək, eşidilirmi, durum necədir, vəziyyət nə yerdədir? 2000-ə təxminən çatırdıq, 447-yə qədər indik. Səs gəlmir. Səs gəlmir yazırlar. İndi necədir? Səs gələn kimi düzəldin. Səs. Səs necə gəldi? Gəldi. Aha. Hə, tamam. Deməli, bilmirik, harada qaldıq, necə oldu? Biz bu Mehdiyevdən danışanda... Gəl, bunu aldı Qoz kardinal deyək, Ramiz bana pat deyək. Nə deyək? Biz Ramiz Mehdiyevdən danışanda bizi vururlar. Bu ikinci dəfə. Müşahidəmiz də elədi ki, bu, Mehdiyev Şinanın ayaq səsləridir. Baxın, müharibənin ortasında ölkə küsürlər barışır, siyasətçilərdən mesaj gəlir, deyək ki, düzəldi yazırlar. Bir-birindən hamı aradakı vəziyyəti stabilləşdirir, deyirlər ki, əş, müharibədən sonraya saxlayaq. Amma qardaş, Ramiz Mehdiyev atəş açır. Deyək ki, durur bir səngərdən atəş açır, gündən bir-birinə deyir. Adil Əliyev məcbur olur buna cavab verə. O deyir ki, sənin müəmmalı qaranlıq keçmişin var. Adil Əliyev deyir ki, prezidentə sən məruz elədin ki, cinayətkarların arxasında, Hacı Məmmədovun arxasında Adil Əliyev, Məhərrəm Əliyev var, amma cinayətkarların arxasından sən özün çıxdın. Ha, indi biz bunu müzakirə edirik, interneti vururlar. Ay Ramin Quluzadə, ay qardaş, mən sən nə deyim? Hansı adına müraciət edeyim? Bizi niyə məcbur edirsən səhə başqa bir ad deyək? Bayaq vətəndaş o nazirlikdə baş verənlərdən danışırdı. Mikail müəllim bir təhli sözü bu tərəfə keçirdim ki, ondan danışmayaq. Sən nə biçim adamsan? İlham Əliyevə müraciət edirəm, Erman xanıma müraciət edirəm, bu prezidentin köməkçilərinə müraciət edirəm. Bu interneti belə beyhudə istədiyi zaman durub kəsmək nə deməkdir, əziz tamaşaçılar? Buyurun Tural Bey, bilmirəm nə tələyəyəm, amma davam edəyəm. Baxın, Əvəz Bey, əslində dövlətin bütün sahələri belədir. Yəni, dövlət şəxslərin istək və arzularından asılı vəziyyətə gəlib. İnternet birinin istək və arzusundan asılıdır, monopoliyasından asılıdır, nəqliyyat birinin, səhiyyə birinin. Yəni, dövlətin yaşaması şəxslərin yaşamasına bağlanıb. Yəni, məsələn, bu gün Ramiz Mehdiyev məsəl üçün deyək, aradan qalxarsa Azərbaycanda internet olmaz və yaxud da bu gün Ramin bayramı olmasa təbib olmaz. Yəni, baxın, budur, bunun nəticəsində gəlir, biz dövdü demək ki... Belə çək ki, kompüterin başında otururlar da, biz adını çəkən kimi oradan vururlar, belə çək. Başqa. Biz əslində, baxın, nəyə müzakirə eləməliyik? Lavrovun təklifi var Qarabağla bağlı. Bunun bizim ona reaksiyamız olmalı cəmiyyət olaraq. Məsəl üçün deyiz, Sahibə Qafarova Rusiyadadır, Qarabağda söhbətləri gedir, Qüdrət bəyin bir bəyanatı var, Qüdrət bəyin bəyanatına Müdafiə Nazirinin bir bəyanat demək, Qüdrət bəyin fikirləri var, onun Müdafiə Nazirinin reaksiyası var, həmisinin Hikmət Azərinin. Buyurun, ev olaraq müzakirə edək. Biz indi Ramiz Mehdiyevin başını bıraxaq, Allah özü
onu bildiği kimi etsin diye. Mehdiyev Şena getməyincə, Ramiz Mehdiyev getməyincə, ortadan götürülməyincə bizim bütün həyatımız zəhər olacaq. Necə indiyə kimi zəhər? Adamın adını çəkilsən internet dayanır. Belə ola bilməz, təsadüf ola bilməz. Yox. Bir dəfə olmaz bu şey, iki dəfə, üç dəfə. Nə mübarək adamdır bu? Kim qoruyur bunu? Dövləti niyə ifliz eləyib bu? Bu müharibənin ortasında bu nə idi? Bu atəş açdı bu Məhərrəm Əliyevə. Bu bitməyəcək mi bunun kini, küdurəti? Bu nədir bu adam? Buyurun. Buraxdıq Ramiz Mehdiyev. Dincəl. Demək bəyəm, bir gün bilirsiniz, bu Rusiyanın Xarici İşlər Naziri Lavrovun bir fikirləri olub ki, biz Paşinyanın bəyanatlarının əleyhinəyik, çünki o bəyanatlar danışıqlar prosesinə ziyan vurur və bu Moskvanın rəsmi mövqeyidir. Eyni zamanda biz deyir 5 rayonun qaytarılmasının tərəfdarıyıq. O şərtlə ki, təbii ki, kommunikasiya xətlərinin açılması və sülh məramlarının yerləşdirilməsi. Mən istəyirdim buna bir mövqeyimizi bildirək ki, məsələn biz partiya olaraq ümumiyyətlə bir Lavrov nə deyə bizim hansı rayonu bizə aid olan rayonların hansının qayıdıb qayıtmayacağını müəyyən edir. Bu Lavrovluq deyil, bu bizim ordunun biləcəyi işdir. Bizim vətənimizin, xalqımızın biləcəyi. Yəni ona biz qərar veririk. Biz nə vaxt, bəli, biz nə vaxt gedib Lavrova desək ki, məsəl üçün Rusiya Federasiyasının federasiyalarından bunu elə, onu elə və yaxud Kırımı qaytar və yaxud da birləşdir, onda gələr bizə ağıl öyrədər. İkincisi də burada bir tələ var. Bunlar nə deyir? Deyirlər ki, biz 5 rayonu qaytaraq, əvəzində sülməramlılar gəlsin ora və kommunikasiyalar açılsın. Kommunikasiyalar açılacaq, Ermənistan nəfəs alacaq, iqtisadiyyatı güclənəcək və qarşımızda biz axı Qarabağ təkcə 5 rayondan ibarət deyil, o Qarabağ ətrafı rayonlar, bəs Qarabağın özü, o Qarabağ ətrafı digər rayonun 2 rayon, bəs onların taliyyə necə olacaq və sülməramlılar adı altında da öz qoşunlarını gətirib Azərbaycan ərazisində yerləşdirəcəklər. Bugün indi biz erməni teröristlərlə üz-üzə durmuşuqsa, sabah da Rusiyanın əsgərlərini üz-üzə duracaq sülməramlı adı altında. Sabah da o sülməramlıların birinin belə deyə başı partlasa bütün Rusiya tankıyla topundan gələcək Azərbaycana ki mənim əsgərim ölür. Yəni bu məsələdə biz qətiyyən heç bir 5 rayon, həm 3 rayon, 2 güzəl filan söhbəti gedə bilməz. Qarabağın, Qarabağ və Qarabağ ətrafı bütün rayonlar istisnası olaraq Azərbaycan Respublikasının ərazisinə daxildir, ərazisidir və oranın hamısı bizimdir və biz onu hansı yolla qaytarmağı da öz əlimizdə, o hüququ da özümüzdə saxlayırıq. İstədiyimiz an ordumuzla da girərik və yaxud da danışıqlara oturarıq və yaxud da nə iləsə. Amma bu Lavrovların, nə bilim Makronların və yaxud da Trumpların həll edəcəyi iş deyil, olmayacaq, olmamalıdır da. Hə, kimsə deyə bilər ki, bunlar böyük dövlətlərdir, təsir imkanları var, tankları var, topları var. Amma biz tariximizdən də görmüşük. Şamil Şeyx Şamil obrazında 20 ildən artıq Çar Rusiyasına dirənən bir mübarizə aparan əskəridir bu Qafqaz. Dövüşən, bu Qafqaz, yəni bu Qafqaz heç Cövhər Dudayev rəhmətlik. Yəni Şamil Basayev bizim özümüz illərlə vuruşmuşuq Çar Rusiyasına. Yəni heç kim elə gəlməsin ki, buralar elə sadə, rahat şəkildə biz fransız xalqı deyirik ki, almanlara 2 ay ərzində tam Fransanı təhvil verir. O baxımdan biz bu hüququ özümüzdə saxlayırıq və Qarabağ ordumuzun gücünə geri alınmalıdır və alınacaq. Buna görə də biz nə fədakarlıq lazımdır. Vətəndaşlar olaraq, siyasilər olaraq, hərbiçilər olaraq, ziyalılar olaraq, jurnalistlər olaraq, ictimaiyyət olaraq nə lazımdırsa edəcəyik və etməliyik. Çünki bizim artıq kiməsə torpaqdan pay vermək limitimiz yox. İmkanımız yox. Yox, limitimiz bitib artıq. Yəni kimsə də bunu xəyal edirsə, o xam xəyallardan xilas olsun. Bu məsələyə gəlmişkən mən bir məsələni də qeyd edeyim. Bilirsiniz, bu yaxınlarda Paşinyanın həyat yoldaşı hərbi forma geyindi, əlinə silah aldı, təlimlərə qoşuldu, bizə tuşladı, nə bilim atəş açdı. Güya ki, zənnincə kişinin qızı bizə burada güya psixoloji təsir eləyəcək. Daha bilmir ki, biz Türk müsəlman mədəniyyətindən böyümüş xalqı, biz qadınla vuruşmarıq. Bizdə bir söz var, buranın kişisandı, evin kişisandı. Yəni, Paşinyan gelib kabinetində gizlədir, bu erməni xalqın xisləti budur da. Kişilər qadınların arxasında gizlənir. Onlar işlərini qadınlardan görürsün. Əgər kişilər qadınların arxasında gizlənir, bunların tarixi xisləti budur. Bu genetikaları budur bunların, başqa adı. Bəziləri deyir, indi bütün erməni xalqına demək olmaz. Elə mən hamısına deyirəm. Çünki bunlar budur.
Qudrat bəy də indi əslində belə götürəndə belə pis də demir. Deyib ki, bizim əsgərlərimiz də ona silah tuşlayan, onu hədəf göstərən qadını əsir götürməyə hazırdır. İndi biz də bəzi müdafiə nazirimiz və yaxud da hükümət Hacıyev, xarici siyasət üzrə prezidentin köməkçisi deyib ki, bu bizə yaraşmır filan. Nə tər yaraşmır? Əlinə silah alacaq, gələcək mənim torpağımda təlim keçəcək, Qarabağda təlim keçəcək, Qarabağda yallı oynayacaq, kabab yiyəcək, silahı mənə tuşlayacaq, atəş açacaq, bir poz verəcək. Mən də deyəcəm ki, sən xanımsan, gəl otur yuxarıda. Zaten Bakını, Azərbaycanı bugünə qoran 30 min erməni xanımıdır. Əlində silah yoxdur. Əlində ərlərinin ipləridir. Hansı ki, o ərlərində böyük kreslolarda oturublar. Əllərində ip olan ermənilərin hesabına biz bugün Qarabağı itirmişik. İndi əldə bir silah tutan bir başqa bir Aykanuşun qurbanı olmalı bu vətən. Bizə silah tuşlayan, baxın. Gerçəkdən Qudrət bəyin müsahibəsinə... Belə bir fikri deyəsən olub. Mən də demişdim. Bu prezidentin köməkçisi niyə reaksiya verir? Adam müsahibə verir. Deyir ki, əgər o dövlət məmuru olsaydı, prezident onu cəzalandırardı. Qudrət cəzalandıra bilər. Qudrət bəy ayrı partiyanın rəhbəridir və o fikrin deyil. Haradasa da haqlıdır. Biz Paşinyanın xanımına bir şey deməməliyik, bağlamadı. Ki bizə belə yan, belə alınır ki, qardaş, biz baxacaq, sən erməni xanımısan, nə olsun əlində snayper var, nə olsun əlində avtomat var, sən gəl buyur bizim səngərdəkiləri qır, biz gələk erməni kişisi axtarır. Bu erməni kişisi var ki. O mənada anlamadım ki, bilirsiniz, özür istəyirəm, mən samşaklar... O şəkilləri də göstərdim, o şəkillər də yayınlandı, əlində avtomat, səngərdə, yəni mən onu başına sığal çəkməliyəm. Biz yenidən 1100-ə yaxınlaşırıq ikinci dəfə və 600-dən 614 bəyənim var. Bəyənimi və paylaşımı artırın siz ki, siz unudursunuz ən böyük, bəyənimi paylaşımı artırın ki, biz elə cavabımızı həm də onunla vermiş olaq, çox da maraqlı bir diskussiya gedir. Ramiz Mehdiyevin adını çəkmirik. O knopkanın başında duran adamlar Ramiz Mehdiyev sevgisini bir tərəfə qoysun. Birazdan R hərfini bizə qadağan eləyəcəklər ki, R ilə başlayan söz deyəndə internet vurulur. Mən deməli bu mənim taleyimlə keçib Allah Ramiz Mehdiyevə uzun ömürlər versin. Çox yaşasın, çox şeylər yaşasın, yaşasın, çox şeylər görəcək. Mən məhkəmələrdə Tural bəy, mənim prokurorum var idi. Ramazan Hadiyev. Aha. İndi Füzuli rayonunu bədbəxt eləməklə məşğuldur. Oranın prokuroru getdi də, onu yüksəltdilər. Mükafat olaraq. Mən girirdim məhkəməyə, mən məhkəməyə girən kimi bu, mən Ramiz Mehdiyev deyəndə, Əli Həsənov deyəndə... Qulağın tutardı, gözü var, görmürəm, eşitmə. Hoppanırdı yerindən, dik qalxırdı, etiraz edirdi, deyirdi, Ramella xanım, hara baxırsınız, filan filan belə. Mən həmişə görürdüm ki, məhkəmədə biraz sakitlik. Durğunluq var, sakitlik var. Mən eləcə nə deyirdim ki, Ramiz Mehdiyev. Mən Ramiz Mehdiyev deyəndə bu prokuror dik hoppanırdı. Axırda bu prokuror öyrəndi buna. Mən buna dedikcə öyrəndi. Bir gün dedim ki, Ramiz Mehdiyev, gördüm yox bu reaksiya verməli. Dedim, niyə hoppanmırsan? Ramiz Mehdiyev dedim axı. Durdu, mənim ürəyim tab gətirmir filan. İndi bu qoca kişi bizim gəncliyimizi ayrı yerdə yedi, türmələrdə. İndi də bu dövlətə oturub, indi bir gənc siyasətçi danışır, bir jurnalist danışır, ölkənin gündəmini təhlil edir, adam yenə də internetdədir, internetdə iblis kimi gəzir, orada Sərdar Cəlaloğlu şeytan iblisdir, bu adama iraq olsun, hər yerdə var. Nəysə, biz Ramiz Məktəbindən danışmırıq, keçdik. Şey məsələsinə bu. Bu da skandal deyilmi Qudrət Həsən Quliyevin bir müsahibəsində prezidentin köməkçisi? Niyə reaksiya verir? Amma baxın, bu bizim haqqımız. Mən məsəl üçün, mən müsəlmanam, türkən. Bizim qadına, uşağa, yaşlıya silah qaldırmaz deyə bir ənənəmiz var, bir alicənablığımız var. Biz döyüşü kişilərlə apararıq və dinimizdə nə deyirdi? Döyüşün, sizlə döyüşənlərlə döyüşün. Bu adam əlinə avtomat alıb, bu adam əlinə silah alıb, bu adam əlinə snayper alıb. Siz bilirsiniz də, 1-ci Qarabağ müharibəsində, sonraki atəşkəs dönəmində ən çox bizim əskərləri vuran erməni qadın snayperləri idi. Yəni, onlar xüsusi nə gözləri idi, ya həssaslar, o biyoloji. İndi biz neyi niyə? Deyək ki, buyur, xanımdır, qoy vursun, vursun. Ya bu nə yanaşma, qardaş, mənə silah yönləndirən, istəyir uşaq olsun, istəyir yaşlı olsun, istəyir qadın olsun,
istəyir kişi olsun, kim olur olsun, istəyir Marslı olsun, Marsdan silah göndərilsin, bizim vətənə silah tüşləyən istənilən adam cəzalandırılmalı, vurulmalı. Mən bir nümunə gətirəm. Amerika Birləşmiş Ştatları dünyada demokratiyanın mərkəzi sayılır, humanizmin mərkəzi, insanpərvərliyi falan filan. Adamlar qərar çıxartdı ki, bizə kiber hücum olduğunu şübhələndiyimiz yerə raket zərbəsi vuracaq. Yəni biz burada bir güclü hacker olsaq sizlə otursa Amerikanın hansı saytlarını kiber hücum hazırlasa bizi raketlə vuracaq. Yəni onda evet. O Amerikan zəng edib soruşma, bağışlayın o hacker qadın xanım idi. Yəni mən bilim də. Yəni be bu nə yanaşmadı? Qardaş mənə silah tuşlayacaq, yerində əziləcək. Mənim torpağıma, müstəqilliyimə, suverenliyimə söz atacaq, dili kəsiləcək. Yəni bu belə olmalı. Bu dövlətçiliyin ənənəsi budur. Biz baxın öz övladlarını dövlət uğrunda qurban verən kişilərin nəvələriyik. Belə deyək nəticələr. Düz ya yox, bəzilərində deyir sultanlar övladlarını elə də xanımlarımız olur. Təbii ki əllərində silah vuruşublar bizim xanımlar. Tomris. Tomrisdən götürün. Kirin başını kəsib, kirin qanını onun kafatasında içən. Və yaxud da mən sual verirəm. Bizim din zəhaliyə divan tutan faşistlərin törəmələri qadınlara biz güzəşmə eləməliyik. Biz gedib heç kim evindən çıxartmırıq qadını ki, gəl səni gülləliyim filan. Amma bu qadın qələtini eləsin, əlinə silah alıb bizim torpaqda bizə tuşlamasın. Onun o Paşinyan adlı bir əstavr, yəni bir yoldaşı var. O sən niyə almırsan? Əlbət silah sənsən, ölkə başçısı. Silahı sən aldı, nə arvadın əlinə silah vermizən? Yaxşı, yaxşı bir şey ağlıma gəldi. Adam hər şeyi də deyə bilmir. Hərbçinin burada yazılırlar ki, hərbçinin erkəyi dişisi olmaz. Təbii ki, düşmənin erkəyi dişisi olmaz. Yox, biz deyəcəyik ki, biz bilirsiniz, əvəz bəy, mən bir şey deyim, bunu da mən bu bir dəfə, bizim elə bilin ki, hökumət dünyada bir obraz yaratmaq istəyir ki, biz humanistik, biz və... A, qardaş, torbağım işğaldadır. Ana bacım əsirdədir. İllərdir mən işğal altında qalmış bir dövlətin vətəndaşıyam. Məndən heç kim o humanizmi, o vətənpərvər, insanpərvərlik şeyi gözləyə bilməz. Bu xanım bilirsiniz hansı xanımda əlinə avtomat alan o hərbi formanı geyinib o göstəriş eləyən xanım bilirsiniz hansıdır? Xatırlayırsınız məktub yazmışdı. Mən Mehriban xanımı şəhid analarının gözü yaşlı qalmamasına dəvət edirəm, humanizmə dəvət. Güyək bir sülh göyərçin idi bə. Nə oldu birdən-birə sülh göyərçin caynaqları çıxdı, avtomat tutdu. Yəni bunlar o qədər idvardır. O qədər bunlar belə deyək, üzr istəyirəm. O qədər bunlar ikiyüzlüdür ki, biz də çalışırıq ki, dünya bizə fransızlar desin, ay Azərbaycan görün nə mədəni xalqdır, ingilislər desin ki, görün nə mədəni xalq, bizə mədəni xalq, biz torpaqlarımızı işğaldan azad eləyəcəyimiz təqdirdə mədəni xalq olacaq. Biz öz suverenliyimizi tam təmin edəndən sonra belə deyək, humanist olacaq. Heç Amerikan humanistəsinin yanaşdı İraqa, Əfqanistana, Suriyaya, digər yerlərə. Nə edir? Marağına görə gəldi, bombaladı. Amerika Vietnamın o biçəndə o bombalarla, tonluq bombalar atanda heç soruşurdu orada qadındır, qızdır, uşaqdır. Və yaxud da ki, Xerasimaya atom bombası atanda nə qədər uşaq olurdu, nə qədər qadın, necə olur? O olur insanlıq naminə, müharibənin. Amma bizə silah tuşluyub. Bizə qarşı təbliğat aparır, bizə qarşı müharibə elan edir, biz də deyirik ki, yox, bu xanımdır, buna dəymək olmaz. Dəymək də olar, canını da almaq olar. Valla, Xarici İşlər Nazirimizin də bir tuhaf açıqlaması oldu, bir qəribə. Bu şəhid olan günü, dünən yoxsulara günü deyəsən, dedi ki, ermənilər bu hərəkətləri ilə sülh addımlarına xələl gətir. Çox incə, çox mədəni, çox səviyyəli. Lələ köçüb yurdu qalıb, qardaş, sülh qalıb. Yəni, şəhiddir, başımıza o yağır, şəhid kiyə var, deyir ki, sülh proseslərinə, sülh danışıqlarına əngəl tutur. Mən bir, belə deyək, bir partiya rəhbəri kimi, müxalif partiya rəhbəri kimi, mənim üçün ermənilərlə sülh məsələsi mümkün deyil. Ermənilər bizim torpaqlardan rədd olub getməyincə, öz hinlərinə qayıtməyincə, mənim üçün sülh danışıqlar, diyaloq, konsensus anlayışları yoxdur. Mən şəxsən belə, mən sabah əgər xalqımız nə baxsanızsa seçkilərdə bizə etimad eləyərsə, ölkə başına gətirərsə, bizi belə deyək, bu dövlətin iqtidarınla məsuliyyət yükləyərsə, mən heç bir danışıq, heç bir konsensus, heç bir masa filan saymayacaq.
Bizim işimiz olacak. Ordumuzu güçlendirip arazilerimizi işgaldan azat etme. Hiç görmüşsünüz Amerika'sı, İngiltere'si, Fransa'sı, İtalya'sı otursun onun torbağını işgal eden hansa bir işgalçıyla danışa yaparsın. Gözü dövüşü torbağını yok, alır. Torbağı alanda özü gelecek. Masaya özü gelecek. Biz, bakın, buyur, bizim ordular harekete başlasın. Böyük böyük danışırdı Tonayan ki biz belə ikinci ərazilərin fəth olunması uğrunda ikinci müharibəyə başlayacaq. Bu səy-səy danışırdı. Bir Tonayan var idi. Təlxəy. Paşinyan kimi təlxəy. Müdafiə naziri. Müdafiə naziri. İndi deyir ki, biz danışıqlara hazırıq. Niyə? Çünki gördü ki, Azərbaycan evladları sevinə-sevinə bayram əhval-ruhiyyəsindən o təlimlərə gedir. Bu günə qədər hələ bir nəfər təlimdən yayınan adam haqqında məlumat eşitməmişik. Hamısı bayram əhval-ruhiyyəsində, hamı da bilir ki, şəhid ola bilər. Hamı sevə-sevə gedir. Bu ruhun qarşısında kimsə dura bilməz. Bu bizim daxilimizdəki o 5-ci kolonlar bu ruhu süni şəkildə sındırmasalar, bu ruhun qarşısında kimsə dura bilməz. Biz nəinki müasir silah sursatla, elə daşla o erməniləri oradan qovarıq, əliyalın qovarıq o erməniləri oradan. Yəni ona görə heç kim bizim bu millətin ruhunla, bu millətin hissiyatınla oynamasın və yaxud da bunu imtihana çəkməyə cəhd eləməsinlər. Kaş ki bizim xüsusi xidmət orqanlarımız o həddə olaydı ki, mən bax o günü arzuluyuram. Tarixdən bir misal var, onu çəkəcəm. Həzrəti Əli Cəməl döyüşündə olur, bəli, yoxsa Siffeyn döyüşündə Həzrəti Ayşə bir ordu yığır, gəlir. Hə, bir qarşı döyüş olur. Rəməl, dəvə döyüşüdürsə biləm, rəməl döyüşü. Dərhal Həzrəti Əli, Həzrəti Ayşəni ətrafındakı insanlarla zərərsizləşdirir. Dəvənin əyağını kəsirlər, dəvəsi. Əyağını kəsir və onu sağlam bir şəkildə Mədinəyə göndərir, bəli, ki, bəli. Yəni bu məsələni, bu məsələyə aid eləmirəm, amma mənim dövlətimin, mənim dediyim dövlətin, xüsusi xidmət orqanı o hörmətli xanımı oradan götürərdi, aparardı, verərdi, Paşinyana deyərdi ki, bir də belə şeylər elə. Gəl sahib dur. Bu qədər qüdrətli dövlət olmalıyıq və biz bu qüdrətə layiqdir və bunu da bütün dünya bilərdi. Oradan da gələndə Dilqəmlə Şahbaz da yol üstü götürüb gətirərdi. Və salam. Azərbaycan xalqına bundan elə bir torpaqları aldıq. Bunu eləmək lazımdır. İnşallah o dövləti. Bunu eləmək lazımdır. Biz o dövləti qurmalıyıq ki, Əvəz bəy, dünyanın harasında olur olsun, cibində Azərbaycan Respublikasının pasportunu daşıyan vətəndaş biləcək ki, mən Afrikanın ən uzqar nöqtəsində belə bir dara düşsəm, dövlətim yanımda olacaq. Necə ki, Türkiyə Cumhuriyyəti bir nəfərə görə təyyarə uçurtdu, Afrikanın ən uzqar nöqtəsində gətirdi onu İstanbul'a, o COVID o, pandemiyası dönəmində. Biz elə dövlət qurmaq, hər bir vətəndaşımıza görə biz bir dövlət kimi mübarizə aparmalıyıq. Başına qapazla döyüb, o cərməyə, bəli, verməyə öyrəşən bir millət bizim olmaz. Və yaxud da ki, mən yenə qeyd edirəm, baxın, bir daha çağrış edirəm buradan. Müharibə təhlükəsi olan, belə deyək də, müharibəyə başlama ərəfəsi olan bir zamanda yaşayırıq. Milli həmrəylik üçün İlham Əliyev əfərmanı imzalasın. 200-ə yaxın siyasi məhbus, adı siyasi məhbus siyasında olan insanları bıraxsın. Parlamentin önünə ordunu dəstəkləmək üçün çıxıb. Lakin Mehdiyev kimi belə deyək, o təxribatçıların tələsinə düşən, küyünə gedən hamısı azad olunmalı. Hamısı azad olunmalı. 18-19 yaşındakı uşaq nə bilir dövlət çevrilişi nədir? Baxıb ki, parlamentdir, hamı girib, bu da girib adamı tutublar, hepsi eləyiblər. Və yaxud da 20 il iş, bu nədir? Bunu bıraxın, açın insanlarla bir barışıq imzalayın, bir babalıq eləyin, bir dövlətli eləyin. Cəməl döyüşüdür. Əziz tamaşaçılarımız, təşəkkür edirəm. Cəməl döyüşündə olub, bəli, 40 dənə qadınla göndərdi ki, kimliyi bilinməsin. Yox, onlar hamısı ordunun, Həzrəti Əli ordusunun ən cəngavər döyüşçüləri idi. Qadın geyimində göndərdi ki, elə bilsinlər ki, qadındır, bilinməsin. Elə olub, elə bilinməsin, bilinməsin. Yəni, Azərbaycan dövləti, mən tamaşaçılarımıza təşəkkür edirəm, bayaqcından da artıq gəldi, 2000-ə yaxınlaşır canlı yayında, bəyənimi də artırın, sizin burada bəyənim elədiyinizi görmür insanlar. Tural bəy, dünən mən dedim, mənə ağıllı, ziyalı bir insan görüşəndə, bilsən nə dedi? Bən. Dedi ki, mən sənə baxıram YouTube-da, bilməzlər ki. Valla, dedi görən yuxarıda bilməzlər ki. Dedim, valla bilməzlər. İndi əzistan sosular, bu misalı mən deyəcəm.
Valla YouTube'da bakanda bilmirlər. Kim bəyənim YouTube'da bəyənim eləyəndə bilmirlər. Facebook'da bəyənim eləyəndə bilirlər. YouTube'da onun da bir təhlükəsi yoxdur. Əgər biz burada bu boyda şeylər danışırıqsa, ölkənin, millətin, müharibənin taleyindən danışırıqsa, o şeylər tamaşaçlarımız deyir. Başımızı bir başımızda bir çanaq qanla gəziriksə, siz belə şeylərdə narahat olmayın. Bəzən baxın, bəyənin ki, o bizə güc olsun. Bəzən qorxu hissi qorxunun mənbəyindən daha təhlükəli olur. Təbii ki. Məsələn, adi bilmirəm, biz diş həkiminə gedənə qədər o dünyanı görüb gəlirik də, qorxuruq, həyəcanlanırıq. Amma orada görürsən ki, heç bu qədər qorxuya dəyməz. Yəni, hamımız cəsarətli olsaq, çəkinməsək, heç kim bizi qorxuda bilməz. Yəni, bizim içimizə qorxu xofunu salıblar və biz o xofu içimizdən çıxartmalıyıq. Biz nədir? Dövlət bizimdir, vətən bizimdir, hakimiyyəti bizimdir, müxalifəti bizimdir, iqtidarı bizimdir. Hamısına da lazım sözümüzü deməliyik deyəcəyik də. Vətəndaş belə düşünməlidir. İstər müxalifətinə, jurnalistinə, iqtidarına, prezidentinə, sıravisinə. Bu dövlət belədir də, dövlət eşimin atasının malı deyil ki, dizim mənim atamın mülküdür. Bizim mülküdür. Təbii. Mənim atamın mülküdür. Burada eşim danışma. Bizimdir və buranın sahibləri bizik. Dövlətimizə, millətimizə sahib çıxmaq vaxtıdır. Təşəkkür edirəm. Eşq olsun bəy, biz vaxtımızı biraz keçdik. Tural bəylə həmişə bizim deyəsən söhbətlərimiz belə ekstremal alınır. Keçən həftə də eynən belə oldu. Biz Ramiz Mehdiyevdən həmişə danışacağıq. Biz Mehdiyev Şinadan həmişə danışacağıq. Dövlətin düşmənlərindən həmişə danışacağıq. Hər zamanda bunu davam edəcəyik. Ramin Quluzadə, sən də dövlətin düşməni deyilsənsə, bu millətin internetini təmin elə. Bütün ölkə boyu internet yoxdur. Bütün ölkə boyu internet yoxdur. Bəli, bəli. Buradan da danışırıq. Ölkəni idarə edənlər də bunu bilsin. Orada başımıza bomba yağdırır erməni. Tozda internet yoxdur. Nədir sizin dərdiniz ki, biz oradan canlı yayın verməyə çətinlik çəkin? Əziz tamaşaçılar, saat 7-də Reaksiya TV-nin möhtəşəm rəhbəri Zaur Qəriboğlu ilə bir yerdə olacaq. Bilmirəm, deyəsən səsim də açılır, biraz ona görə də əhvalım düzəlir. Mən bu müğənnilərin, bu show business əhlinin nə çəkdiyini bilirəm. İndi başlaşıram. İndi başlaşıram. Boğazımızı və səs tellərimizi qoruyun. Bir saatdan sonra canlı yayında olacaq. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsinə təşəkkür edirəm.